Salam dəyərli izləyicilərim, hər vaxtınız xeyir olsun. Mən Fəs akademinin Azərbaycan dili və ədəbiyyat müəllimi Tüksəlmirsəyib, həmçinin mətn testləri üzrə baş ekspert müəlliməm. 1 2 artıq Təhsil Nazirliyi təhsil verənlərin sertifikatlaşdırılması prosesinin çərçivə sənədini paylaşıb və mən də bu gün bu çərçivə sənədi əsasında bu il imtahanını nəzərdə tutulmuş bir ixtisasın Azərbaycan dili dövlət dili kimi, yəni rus bölməsində Azərbaycan dili fənnini tədris edən müəllimlərin çərçivə sənədinin mövzularını izahını paylaşacağam. Həmçinin bunun sonunda, bu izahın sonunda 10 suallıq 2023-cü ildə dövlət dilinə düşmüş suallardan, Miq imtahanında dövlət dilinə düşmüş suallardan ibarət bir dənə sınağın da belə izahını paylaşacağam. Elə bu videonun arxasında olacaq. Çərçivəni gəlin təhlil edək, sonra sınağın izahına baxarıq. İlk növbədə bilirik ki, sizə ümumilikdə ixtisasınızdan 50 sual, 10 sual isə kurikulum fənnindən təqdim olunmaqla proqramı 60 sualla əhatə edəcəklər. Hər sual 1 bal verir. Azərbaycan dili fənnindən sizə 22 sırf oxu bacarıqlarını yoxlayan mətn sualı düşəcək. 22 dənə mətn sualı, 22 dənə mətn yoxa. Ola bilər ki, məsələn, bir mətndən 3 dənə sual verilsin. Amma minimum 15-10 mətn ola bilər. Yəni belə 22 mətn sualı, 6 bərabər də yenə mətn sualı, amma bu mətn üzərində sizin yazı bacarıqlarınız formalaşdırılacaq, yoxlanılacaq və ümummilikdə 22-6, 28 dənə sizə mətn sual düşəcək və 22 dənə də, belə deyək, dil qaydaları ilə bağlı suallar ə, sizə düşəcək. Bir şeyi sizə qeyd edeyim ki, FES Akademiyada mənim tərəfimdən sırf dövlət dili üzrə, sırf sizin ixtisas üzrə hazırlıq qrupları var. Orda həftədə 3 dəfə canlı dərs keçirilir. 2 dəfə qrammatika Bir dəfə isə sırf mətn bacarıqları və sırf sizin ixtisasına aid olan şeylər. Məsələn, sizdə var bədii təsvir və ifadə vasitələrinin müəyyən edilməsi, mətn tiplərinin nəqli təsvirinin müəyyən edilməsi. Bunlar sırf sizin ixtisasına aid şeylərdir. Onların da tədris olunduğu bir əlavə dərsə keçirəm. Həftədə 3 dəfə canlı dərs keçilir. İnşallah imtahana yaxın hər gün dərs keçəcəyik. Siz əgər həmin dərsçilərə qoşulmaq istəyirsinizsə də 055 527 2599 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Sərf sizin ixtisasınız üzrə istəsən sınaq dərslərinə də qoşula bilərsiniz. Gəlin başlayaq, ə, deməli izahımızdan. Ümumiyyətlə dil qaydalarından isə 22 sual sizə təqdim edildi. Çək Gəlin birinci mətn üzrə fəaliyyətlərimizin xüsusiyyətlərinə baxaq, görək nə deyir burada. Mətn üzrə mətnin xüsusiyyətlərinin müəyyən edilməsi, bununla mətnin xüsusiyyətlərinin müəyyən olunması ilə, mətnin üslubuna görə fərqləndirilməsinin müəyyən fərqləri var və oxşar cəhətləri var. Məsələn, gəlin sizə bir dənə mətn yazım. Ən asan mətn İsim əşyanın adını bildirir. bildirir. Aha. İsim əşyanın adını bildirir. Bu indi mətnin özünün xüsusiyyətlərinə baxıram. Burada sual 2 cür verə bilər. Bir mətnin xüsusiyyətləri. İkincisi də mətnin aid olduğu üslubun üstlüklü üslubu xüsiyyəti. Yəni aid olduğu üslubun üstübi xüsusiyyətləri. Üslubun üslubu, xüsusiyyəti. Gəlin birinci mətnimizin üslubun xüsusiyyətinə baxaq. İsim əşyanın adını bildirir. Birinci ki bu elmi sədaddır və bu mətnin üzərində olan elmi üslubun xüsusiyyətlərini yazıram aşağıdan. Mətnin üslubi xüsusiyyətlərinə. Baxın, həmin bax bu birinci meyar əsasında qeyd eləyirəm. Mətnin üslubi xüsiyyəti hansıdır? Baxın, Burda nədanı istifadə olub? Terminlərdən bir termin var. Bütün elmi üslubda olan mətnlərdə nə olur? Biz canlı dərsə keçəndə deyirik. Konkretlik. Mhm. Konkretlik. İstənilən elmi üslubda olan mətndə konkretlik olur. Üçüncüsü nə olur? İzah etmə. Bu da. Mhm. Bu da bütün elmi sübutdolan mətnlərdə öz təzahürün göstərir. Yəni mətnin üslubi xüsusiyyətləri deyəndə artıq terminlər, bu mətində terminlər var. Həmçinin e, belə deyək, konkretlik var və izah etmədən istifadə olunmuşdur. Bax, e, belə deyək, bu mətnin üslubi xüsusiyyətidir. Bu mətnin üslubi xüsusiyyətidir. Mən qayıdı burada 4-cü qoyub yaza bilmərəm ki, mürəkkəb cümlələrdən istifadə olunub, modal sözlərdən istifadə olunub. Burada modal söz, mürəkkəb cümlə yoxdur bu mətində. Ona görə mən onun mətnin üslubi xüsusiyyəti kimi götürə bilmərəm. Aha. Sizə ikinci bir şəkildə sual verə bilər. Bu mətni verər, sonra deyər ki, mətnin aid olduğu üslubun üslubi xüsusiyyətlərini ə müəyyən edir, yəni aid olduğu üslub üslubun səbəbi üslubu xüsusiyyəti. Bu zaman isə aid olduğu üslub hansı? Üslubdur. Elmi üslub. Elmi üslubun xüsusiyyətlərini hamısını yaza bilərsiz. Terminlərdən istifadə olunur, cədvəldən istifadə olunur, qrafikdən istifadə olunur. Konkretlik var, izahatmə var. Hər şey elmi subayitnə varsa yaza bilərsiz. Əgər sizə mətnin üslub xüsusiyyətini soruşursa, sırf mətnində olanları yazacaqsınız. Yox, mətnin aid olduğu üslubun üslubi xüsusiyyətlərini soruşursa, yox, belə deyək, aid olduğu üslubu yazacaqsınız. Sonra mən sizin miq çərçivə sənədinizə də izah eləmişəm. Orta da bəzi məqamlara toxunmuşam. Elə bu videonun sonuna onu yerləşdirəcəm, baxarsınız. 1-ci mövzumuz getdi. Mətnin tərkib hissələrinin fərqləndirilməsi, mətnin giriş, əsas və nəticə hissələrinin müəyyənləşdirilməsi. Bilirsiniz ki, mətnin 3 tərkib hissəsi var: giriş, əsas və nəticə. Giriş əsasən ilk cümlə olur. İlk cümlə olur. Əsas hissə əsasən orta və ən böyük hissə olur. Ən böyük hissə olur. Nəticə hissə isə son cümlə olur. Aha. E, belə deyək, giriş hissədən danışılanda hadisə harda baş verib, neçəncilə baş verib, iştirakçılar kimdir, obrazların geyimi, adı, boyu, görünüşü və s. belə bu xüsusiyyətlər nəzərdə tutulur, yəni giriş hissəsində. Sonra keçirik əsas hissəsinə. Əsas hissəsində isə əsas hadisələr olur, dialoqlardan istifadə olunur. Mütləq əsas hissədə dialoqlardan istifadə olunur. Obrazların danışığına yer verilir. Obrazların daxili aləmini biz baxıb ona öyrənə bilərik. Obrazların daxili aləminə, onlar nələr hiss edirlər, həmçinin onların yəni kəmiyyətini ə e, yox keyfiyyətini biz müəyyən eləyə bilərik. Ağıllıdımı, dəldimi, hansı e, belə deyək, ağlaqulluq edir? Bax, bunları biz müəyyən edə bilərik. Nəticə hissəsində isə artıq burada əsas fikir müəyyənləşir, e, nəticə som olur, e, obrazlar haqqında məlumatlar kəsilir, sonuncabza, sonuncu cümlə olur nəticə hissə və yekunluq, ümumiyyətlə, beləliklə Ümumiləşdirmə bilirəm modal sözlərdən, ara sözlərdən istifadə olunur. Bax bu da belə getdi. Mhm. Sonra belə deyək, çox da istəyirəm ki, izah videosu olmasa da əsas çərçivə səhnəmizi təhlil eləməliyik. Kontekstdə əsasən söz və ifadənin mənasının müəyyən edilməsi. Kontekstinə əsasən söz və ifadənin mənasını müəyyən edilməsi nədir? Deyirəm ki, Bunu mən, eee, misal çəkmişəm. Məsələn, sinif jurnalı. Sinif jurnalı. Burda hansı jurnal nəzərdə tutulur? İçinə qiymət yazdığınız jurnal. Elə deyil. Bir də var, deyirəm ki, şəkilli jurnal. Şəkilli jurnalda şəkilli jurnal deyəndə nə nəzərdə tutulur? Kataloqlar. O baxışcə ətir almaq üçün, kosmetika almaq üçün. Bax o, kataloqda deyirlər ona. Həmçinin xəbər jurnalı. Xəbər jurnalı. Xəbər jurnalı nədir? Qəzetlər, o böyük kurikulum jurnalları gəlir, jurnal dərs jurnalı kimi böyük kitab da. Bax o, görsüz jurnal sözünün bir dənə əvvəlində başqa bir söz istifadəməklə mənaları necə dəyişdi? Bax bu sözünün kontekstdə uyğun mənasını dəyişməsidir. Və ya x də gəlim onu cümlə şəklində deyək. Müəllim jurnalı qızların əlindən aldı, içinə qiymət yazıb aparıb müəllimlər otağına qoydu. Bu cümlədə hansı jurnal nəzərdə tutulur? Sinif jurnalı. İkinci bir cümlə deyirəm. Müəllim qızlar jurnalın içindəki şəkillərə baxıb gülürdülər. Sinif jurnalında şəkil ola bilər? Yox. Deməli başqa jurnal. Müəllim jurnalı qızların əlindən alıb, cırıb zibil qabına tulladı. Bu təbii ki, kataloq jurnalı ola bilər. Çünki niyə? Məktəb jurnalı müəllim qırası deyil ki. Bir də xəbər jurnalı. Müəllim e, xəbər jurnalı. Müəllim jurnaldan e, şagirdlərə yeni-yeni xəbərlər oxuyurdu və ya hətta günün xəbərlərini oxuyurdu. Bax bu da e, belə deyək xəbər jurnalı kimi onun işlənməsi. Görürsüz, sözün kontekstdə yuğun, yəni işlənmə yeri kontekstdə deməkdir ki, işlənmə yeri. Növbəti, e, belə deyək, mətnin üslubuna görə fərqləndirilməsi. İmtahana bilirsiniz ki, əsas 3 üslubda mətn düşür. Bir bədii, bir publisistik, bir də elmi. Bədii subdda olan mətnlərin hamısında təhkik olur. Şəkil nə deməkdir? Nağıl eləmə, nağıl kimi danışılır. Belə oldu, belə gəldim, belə getdim, sevdimi, oun sevdi, bu bunu öldürdü, bu bunu döyüdü. Bax bu şəkildə. Nağıl etmə olur, nəql etmə. Publisistik üslubda nə olur? Publisistik üslubda məlumat vermə olur. Sadəcə olaraq publisistik üslubda verilən məlumatın bu gün ya mənim üçün ya da sizin üçün heç bir əhəmiyyəti yoxdur. Velosipedin yaranma səbəbi haqqında Bela speti mən minib sürürəm də o yaran masa haqqında məyə nə aidiyyəti var ki? E, saatların yaranması haqqında. Əsasən də inkişaf tarixi, yəni tarixi bir xəttdir orada. Yəni 1550-ci ildə yarandı, 1900-cü ildə qataxa qoyuldu ona, 2005-ci ildə yenidən istifadə olundu, nə bilim, qol saatları və yoxdakı 2010-da daha çox istifadə olunur. Belə tarixi xətt də olur və orada adi bir şey haqqında, gərəkli şeylər haqqında bizə məlumat verilir. Elmi-sübutda olan mətnləri necə fərqləndirəcəksiniz? Birinci təbii ki, termin çox olur. Dili ağır olur. Heç dili ağır olmasa belə bütün elmi-sübutlarda nə olur? İzahatma. Ba ism haqqında 1 publisistik üslubda olan mətn deyəcəm. Bir də elmi sübda. Onla da yekunlaşdıracağam. Pubistik sübda olan mətn, ismin ismini pubistik sübda versək belə olacaq. İsim qədim dövrlərdən yaradılmış, yaranmış bir nitq hissəmizdir və bu nitq hissəsi 15-ci əsrdə fellə bərabərləşir, 17-ci əsrdə feildən ayrılıb, belə deyək, 19-cu əsrdə daha çox istifadə olunub. 20-ci əsr də da onun daxilində rus sözləri daxil olub, hal-hazırda işlədilir. Bax bu indi mənim publisiki subda danışdığım mətnin sizin imtahanınız üçün, bax sertifikasiyaya gedəcək, dil qaydasında 22 dənə sual çıxır. Sizin üçün bir əhəmiyyəti oldu, yox. Gəlin ismi dilimiz subda bir dəfə də deyək. İsim əşyanın adını bildirir. Görsüz tərif verirsən, izah edirsən, belə deyək. Sonra isim konkret və mücərrəd olur. Konkret simələri biz gözlə görə bilirik, əllə toxuna bilirik. Görürsüz? Elmi üslubda nə var? İzah etmə. Bu da mətnin üslubuna görə fərqləndirilməsidir. Çalışan kiçik təsiz, biraz təsizliyim. Çox vaxtınız getməsin. Mətnin üslub və struktur xüsusiyyətlərinə görə təhlil edilməsi bu da bayaq dediklərimdəndir. Mövzu və ideyanın mövzu əvvəldən axıra, orada nədən söhbət gedirsə odur. İdeyanın müəyyənləşdirilməsi də ideya mətnindən çıxan bir nəticə. Ya mətnin ilk cümləsi olur, ya da son cümləsi. Əsasən ideyanı müəyyənləşdirəndə bunlara baxın. Səbəb-nəticə əlaqələrinin müəyyən olunması yadınızdan çıxmasın. Səbəb-nəticə əlaqəsini tapanda Səbəbdə mətnin içində olmalıdır, nəticədə. Siz mətnin içində deyirsə ki, qatıq qara rəngdədir, siz də qatıq qara rəngdə göstərməlisiniz. Yadınızdan çıxmasın. Mətn nə deyirsə odur. Mətndə problemin müəyyən olunmasa, mətnin problemi əsasən, e, belə deyək, giriş hissəsində qoyulur və o problemin həlli yolları əsas hissədə verilir. Həll olunur, əsas hissədə qutarıb, nəticə hissədə də o problemi eləməməkdən örtüyü, o problem haqqında ümumi danışılır. Problemin müəyyən edilməsi həmişə mətnin giriş hissəsində olur. Yadınızdan çıxmasın. Bu da getdi. Mətnin tiplərinin e, müəyyən olunması. E, bu nəqli mətnlər ola bilər. Nəqli mətnlər yenə də burada nağıl etmədən istifadə olunur. Mən getdim, dərsimi oxudum, kitabımı yazdım, onu sevdiyim, o məni sevmədi, belə. Təsviri mətnlər isə ona baxanda sözlə onun şəklini çəkir. Stolun üstü, stolun üstündə bir tərəfdə Azərbaycan dil və ədəbiyyat, bir tərəfində Azərbaycandır kitabları, bir tərəfdə ədəbiyyat kitabları, e, belə deyək, e, stolun üstündə bir saat, belə. Əsasən remarkalar kimi olur. Bir də məhkəmə təpli mətnlər. Məhkəmə təpli mətnlər, görə bilirsən ki, dialoqdur. Dialoq oxşuyur. Deyirəm ki, isim əşyanın adını bildirir. Əməş şanın adı deyəndə təkcə əşya nəzərdə tutulmur, insanların adı da isim kimi nəzərdə tutulur. Bax belə bu şəkildə biz e, mühakimə eləyirik elə bil. Bu da getdi. Obrazların seçiyələndirilməsi, obrazların seçiyələndirilməsi e, belə deyək, onların pul xəssisdimi, inatkardımı, ağlılıdımı? Onların əsasən danışığına və hərəkətlərinə uyğun onlarisə seçiləndirməlisiniz. Bədii təsvir və ifadə vasitələri müəyyən olunmasa, hə, bu epitet, təkbi, metafor, metonimiyadır. Bu ədəbiyyatla bağlı olan bir şeydir. Bunu ayrıca biz qrupumuzda müdəfəllərimizlə tədrisin aparırıq. Yazı bloğu üzrə isə arfoqrafik qaydaların, belə deyək, tətbiq olunması Bəyətinə bir sual düşəcək bundan, yaxud da ki iki sual. Ədəbi dilin normalarının yoxlanılması. Normaların yoxlanmasında indi mən bir izah deyəcəm, onu tez izahında deyərəm. Planının tərtib edilməsi bilirsiniz ki, mətnin planlaşdırılması, mətnini biz müəyyən şeylər üzərində planlaşdıra bilərik. 1-ci mətnin planlaşdırılması tərkib hissələrinə uyğun ola bilər. O zaman 3 dənə tərkib hissəsi var və 3 dənə də plan olacaq. Girişi bir plan veririk əsası bir plan veririk, nəticəyini də bir plan. İkincisi məzmuna görə planlaşdırmaq ola bilər. Bunda ola bilər ki, orada olan 5 dənə, 6 dənə hadisə, hərəsinin bir dənə planla verirsiz. Üçüncü də abzaslara uyğun, abzaslara uyğun planlaşdırma. Məsələn, 6 dənə plandsa, 6 dənə abzasın hərəsinə bir plan qoyursunuz. Yadınızdan çıxmasın ki, mətn planlaşdırılanda həmişə söz birləşməsi şəkində planlaşdırılmalıdır. Məsələn, bu günkü dərsimizi planlaşdıraq. Müəllimin salamlaşması, çərçivə sənədi haqqında məlumat verməsi, çərçivə sənədinin mövzularını təhlil etməsi, həmçinin müəllimin sınağı izah etməsi, çərçivə sənədə əsasında sınağı izah etməsi, həmçinin bir dənə də olacaq ki, müəllimin sağollaşması. Baxın, bizim planımızdır. Bu da getdi. Durğu işarələri Təbii ki, bilirsiz. Əməli yazı, böyük ehtimalla 3 dənə əməli yazı sualı düşəcək. Əməli yazılardan, ə, belə deyək, məktubun tərkib hissələrini qəşəng oxuyun, elanla, elandır. Belə deyək, elanın növləri var, bildirişdir, anonsdur. Bunlar fərqləndirməyi yaxşı götürün. Telegramın növləri, məzmunca növləri və s. bunları yaxşı izahat, ərsə, izahat, ərizə, aktdır. Bunların içindən 2 dənə sual düşəcək 100%. O görə mənlə müdaviimlərimə yeni yaradılan qrupda elə indidən başlayıb əməli yaz nümunələrini keçirəm. Çünki ən azı yoxdusa 3 dənə sual bundan düşəcək. Bu da getdi. Fonetika bəhsini, keçdik dil qaydalarına və dil qaydalarından əsasən tələffüz arfepiyaya diqqət yetirin çünki mən də müdaviminə ayrıca bir dərs keçəcəm. Baxın görürsüz ayrıca verib Azərbaycan dilinin arfepiyanı normaları. Böyük ehtimalla sizə 3 dənə sual bundan düşəcək. Saitlərin, samitlərinin tərəffüzü, hecadı, vurğusu, sözün fonetik xüsusiyyətləri və s. bunlar yenə də eyni qaydada gedir. Burda leksikologiya bölməsində frazeoloji birləşmələrə çox diqqət yetirin. 100% frazeoloji birləşmələrdə 1000% sual düşəcək. Belə deyək, terminlər, həm termin, həm də ümümtəy olan sözlərə diqqət yetirin. Bir də yadınızdan çıxmasın ki, çox mənalı sözlərdir. E, belə deyək, sinonimlərdir və antonimlərdir. Bax, bu sözlər həmişə eyni nitq hissəsinə aid olur. Amonimlər isə həm eyni, həm də müxtəlif nitq hissəsinə aid ola bilər. Yəni iki sözü biz bir-birinə sinonim götürəndə 2 dənə şərt ödəməlidir. Birinci onlar eyin itkisəsinə aid olmalıdır. İkincisi də yaxın mənalı olmalıdır. Məsələn mən məşhur sözü ilə tanınmış sözünü tanınmış sözünü bir-birindən münasibətdə sinonim götürmərəm. Niyə? Çünki məşhur sözü hansı itkisəsidir? Sifət. Tanınmış söz hansı itkisəsidir? Feil. Bunlar biri sifətli biri feil sinonimlər eyni nitqsinə aid olmalıdır. Həmçinin antonimləri də, həmçinin çoxmənalı sözlər də. Mən onu sinonim götürə bilmədim bu sözləri. Ona görə bunlara diqqət yetirin. Mütləq şəkildə söz yaradıcılığı bəhsilə, söz yaradıcılığı bəhsində eyni köklü sözlərə diqqət yetirin. Belə deyək, dil ədəbiyyat müəllimlərinin də Azərbaycan dilsin təhlilinə qoyacam sonda ekrana dövlət dilində miqlərinin təhlilin qoyacam ekrana mütləq hər kəsinə baxın. E, belə deyə keçdik əsas nitq hissələrindən, eyni köklü sözlərə söz yerazığında çox diqqət yetirin. Xüsusilə də e, belə bir qayda var ki, bilirsiniz ki, eyni köklü sözlərin kökü eyni nitq hissəsi olmalıdır, eyni mənanı verməlidir leksik şəkilçilsə, artırılanda eyni leksik şəkilçilər artırılmalıdır. Çeşitlik e, isimə, konkret mücərrəd isimlər. Burada həm konkret, həm də mücərrəd olan yenil isimlərimiz var. Bilirsiniz ki, saatdı, e, ondan sonra ağıldı, gündü, aydı. Bax bu sözlər, bazardı, e, həm konkret, həm də mücərrəd olan isimlərdir. Bunları çalışın, əzbərləyin, yadda saxlayın tal mənsubiyyət şəxs xəbərli şəkilçilərinin şəxs şəkilciyinə xəbərli şəkilçinin fərqlərini yaxşı fərqləndirin və bəzi ikicəhalı isimlərdə son saitin düşməsini bununla bağlı mən sual ə, salmışam keçərlik miq imtahanına 2023-də sizin dövlət dilini miqinə düşüb Biz isə insanın bədən üzüflərinə ağıl, ağızbəyin, burunqoyunçiyin, yəni insanın gözləng görülə bilən bədən üzüflərinə bu mənsubiyyət şəkilçisi, yalnız mənsubiyyət şəkilçisi artıqlanda son saytı düşür. Digər yerdə qalan nə qədə hissəm varsa, isim, cisim, qism, ətir, sətir, onlara həm mənsubiyyət, həm də hal şəkilçisi artıranda, belə deyək, saytı düşür. Sifət bəhsinə baxırıq. Sifət bəhsinə baxanda k daki şəkilçisinin nə zaman isim, nə zaman xüsusilə də k şəkilçisi nə zaman isim, nə zaman sifət düzəltdiyini, daki şəkilçisinə məxsus xüsusiyyətləri Ə, mütləq şəkildə dərindən öyrənin. Say bəhsindən, say bəhsindən tövsiyəm nədir? Hansı saylardan sonra gələn isimlər həmişə cəm də olur? Hansı saylardan sonra gələn isimlər həm tək, həm cəm də ola bilər? Eyni sayın təkrarından yaranan isimlər, ə, belə deyək, eyni sayın təkrarı ilə 11, 22, 33 yaranan sözlər hansı nitq hissəsi olur? Zərf olur. Bax buna diqqət yetirin. Nümerativ sözlərdən həm nümerativ söz, həm də ə ümümsülək söz kimi işlənən sözlər var, vidrədi və yaxdakı qazandı belə sözlər. Bunlara diqqət yetirin, nömrətli sözlərin işlənmə yerlərinə, sayın quruluş növlərinə və s.ə. bax buradan da bir sual düşə bilər. Əvəzlik, əvəzlik, o bu əvəzliklərdən sonra vergülün qoyulmasının 100% bir dənə sual düşəcək. Bununla bununla əlaqəli mənim bir izah videom olacaq, qəşəng bir xırda izah videosu çəkəcəm feil də feilin təsriflənməyə formalarından 100% bir sual düşəcək. Bunu yaxşı oxuyursunuz. Köməkçi intisələrinə keçdik. E, belə deyək, bağlayıcıların vergüllə işlədilməsinə diqqət yetirməyinizi xahiş eləyirəm. Bilirsiniz ki, ki belə ki bağlayıcılarından sonra vergül qoyulur. Amma ancaq lakin Amma ancaq lakin fəqət halbu ki, bu bağlayıcılardan əvvəl vergül qoyulur. Və ilə bağlayıcısı heç ümumiyyətlə vergüllə işlədilmir, heç ümumiyyətlə vergül qoyulmur. Yadınızdan çıxmasın, amma və ilə bağlayıcısını cümlədən çıxarıb yerinə vergül qoymaq olur. Deyirəm ki, Əli və ə, amil gedir. Ba gedir. Elə deyil. Vəni burda cümlədən çıxarıb yerinə vergül qoymaq olar. Bu da belə getdi. Sintaksis bəhsindən, sintaksis bəhsinin xüsusilə də sintaktik təhlil bölməsinə çox diqqət yetirin. Sintaktik təhlildən böyük ehtimalla 2-3 sual düşə bilər. 2 sual çox düşməz. E, belə deyək, xitab ara sözlərdən 100% bir sual düşəcək. Buna diqqətli olursunuz. Sonra, deməli, də dən ifadə başlar. Cümlə üzvlərinin ümumi bir 2 dənə sualla, cümlə üzvlərindən düşəcək, 4 dənə sual bura nəhat eləyə bilər. Vasitəli, vasitəsiz nitqdən də bilirsiniz ki, 1 dənə sual düşəcək. Budaq cümlə, tabesiz mürəkkəb cümlələrin növləri də düşəcək. Baxın, tabesiz mürəkkəb cümlələrin növləri, həmçinin baş və budaq cümlə, amma tabeli mürəkkəb cümlələrin növlərindən sual düşməyəcək sizə. Bu belə bu sizin çərçivə sənədinizin izahı. Keçək indi sizin keçən il Miq imtahanına, dövlət dilinə, Miq imtahanına keçmiş suallara, o sualların ən nisbətən asanlarını seçmişəm. Gəlin baxaq. Gəlin başlayaq sınağımızın suallarına. Qeyd edeyim ki, yalnız asan tipli sualları bura seçmişəm və orta tipli. Gəlin baxaq dir vurğusu ikinci hecəyə düşən leksik mənalı sözləri göstərim. Birinci leksik mənalı sözləri deyirsə, biz əsas intkisələrini seçməliyik. Ona görə də əlbəttə sözü köməkçi nitq hissəsidir. Ondan sonra hər gəz sözü də köməkçi nitq hissəsidir. Gəlin sözlərin yerdə qalan sözlərin vurğusuna baxaq. Daxilən sözündə vurğu birinci hecəyə düşür. U Şaqsan sözündə vurğu ikinci hecəyə düşür. Ötəri sözündə vurğu üçüncü hecəyə düşür. Reliyef sözündə vurğu ikinci cəyə düşür. Yadınızdan çıxmasın ki, essə sözündə vurğu ikinci hecəyə düşür. Reliyef sözündə vurğu ikinci hecəyə düşür. Dramaturgiya sözündə vurğu gi-nin üzərinə düşür. Burda yaxşı yadda saxlayın. Təssadüfən sözündə isə vurğu "sa"nın üzərinə düşür. Bax bu sözləri. Həmçinin ən çox düşən K federal. K federal sözündə isə vurğu birinci əcayə e düşür. Bax bunları qeyd götürün, imtahanda düşə bilər. Bizdən ikinci vurğusu ikinci əcayə e düşənləri soruşurdu. 3 və 5. Düzgün cavab C variantı olacaq. İkinci sualımıza baxırıq əməli yazı nümunəsi, yenə də deyirəm, əməli yazı nümunəsinə diqqət etmək lazımdır. Hər hansı bir şəxsin kimliyini təsdiq etmək məqsədi ilə təşkilat tərəfindən verilən sənədin aid olduğu əməli yazı nümunəsi hansıdır? Kiminsə kimliyini, şəxsiyyətini təsdiq etmək üçün, ə, ümumiyyətlə nə isə təsdiq etmək üçün biz hardan nə alıb gətiririk? Təbii ki, araş. Düzgün cavab 2-ci sualda C variantı olacaq. 3-cü sualımıza baxırıq. Qrammatik normanın pozulduğu cümləni göstərim. Bilirsiniz ki, qrammatik norma əsasən uzlaşmalar üzərində qurulur, həmçinin ə, bəzi qrammatik göstəricilərin üzərinə qurulur. Azərbaycan dilində cümlə özvlərinin ardıcıllığı var. Birinci mübtəda gəlməlidir, sonra tamamlıq, sonra zərflik, sonda isə xəbər. Əgər Xəbər zərflikdən əvvələ keçirsə inversiya olur, qrammatik norma pozulur. Xəbər tamamlıqdan əvvələ keçirsə inversiya olur. Belə deyə, qrammatik norma pozulur. Xəbər mübtədandan əvvələ keçirsə inversiya olur, qrammatik norma pozulur. Gəlin baxaq A variantına. Deyir: "Mağrılar dünyasına aparaydım səni, nə edəydim, aparaydım xəbər kimi səni tamamlıq." Elə düzgün cavab olacaq A variantı. Görsüz xəbər tamamlıqdan əvvələ keçib. Yadınızdan çıxmasın ki, bəzən qrammatik normanın pozulması yalnız xəbərin mübtədadan əvvələ keçməsi kimi götürülür. Məsələn, burada deyirlər ki, müəllim düzdür, amma onunsa ki, xəbər mübtədadan əvvələ keçməli idi. Yadınızdan çıxmasın ə xəbər əgər bu ardıcıllığı pozursa qrammatik normaın pozulması hesab olunur. Qrammatik normada isimlərə şəkilçən artırılma ardıcıllıqları, qrammatik normiyə görə canlı, cansız olanda uzlaşmalar, qrammatik normanı ümumiyyətlə əzbərləyin 100%. Ondan sonra belə deyək, B variantına baxırıq. Elə bil xatirələr gözümün önündə kino kimi canlandı. Nə etdi, canlandı, nə xatirələr necə kino lenti kimi. Ə, burada da görürsüz ki, bir ardıcılıq pozulmayıb, həmçinin C və D variantlarında da hər bir uyğunluq var. Keçdik 4-cü suala. Deyir, cümlələrdəki köməkçi hissələrin ardıcılığını müəyyən edək. Hə, ədət, onu da, bunu da, həmçinin da sözü əvəzliklərin, isimlərin yanda işlənəndə bağlayıcı olur. Bir qədər rəngi dəyişək, rahat görün. Bağlayıcı olur. Həmçinin deməli bir çdəqı. Aha. Deyim ki, 2-dən sonra vergül qoyulub, həm də ki felin yanında işlənəndə, həm də izahatmə olanda, yəni bizə izahatmə lazımdır. Onu da deyim ki, nə idi? Bizə maraqlı qalır, elə deyil, aydınlaşdırmaq lazımdır. Bu zaman bağlayıcı olur. Gözdə, qulaqda ol. Bu gün səhər ikinci kitab çıxacaq. Qorxma. Mənim arxamca, cacə ca, nədir? Arxam ilə. Görürsüz, i ilə əvəz eləyə bilirsə, nə olur? Qoçma. Hı. Nə qədər adam sağsalar, yenə birini tapacaq. Ədət bağlayıcı, bağlayıcı qoşma. Hardadır? D variantında. 4-cü sual düzgün cavab D variantı. 5-ci sualımıza baxırıq. Hansı cümlədə o əvəzliyindən sonra vergül qoyulmamalıdır? Yaxnısa çıxmasan. O əvəzliyi hansı sualın cavab verəndə ondan sonra vergül qoyulmur? İkincisi, o əvəzliyindən sonra feillər, həmçinin qoşma, bağlayıcı, ədat kimi nitqlər gələndə heç va vergül qoyulmaz. Bir də ki modal sözlərdən sanki, elə bil və q ya sözləri gələndə qoyulmaz. 3-cü də ki ə, belə deyək, o əsasən ə, cümlə daxilində özündən sonra əvəzlik gələndə qo qoyul, vergül qoyulmaz. İndi gəlin baxaq. A variantında deyir o olduqca maraqlı kitablar oxuyur və burada olduqca sözü ədattır. Niyə? Çünki maraqlı sifətin qarşısında işlər. Ümumiyyətlə sizin elədir, belədir və ya da ki, çox sözləridir. Bunlar ədət də olur, digər nitq hissələrində olur. Bunları fərqləndirməyin əsas yolu odur ki, sifətin qabağında, əvəzlinin qabağında işlədilibsə bu sözlər həmişə ədət kimi olur. Elə A variantında biz nəyi qeyd etmişdik? Əgər o-dan, bu-dan sonra ədat bağlayıcı və sair iktisalər gəlirsə, vergül qoyulmamalıdır. B-də o kim? Kim sualın cavabıdır və özünə sonra zərf gəlib, vergül qoyulmalıdır. B variantı səhvdir. O torpaq istədi, səndən bir qarış. Kim o? Yenədən də tədavizifəsi növbə, özündən sonra ism gəlib, vergül qoyulacaq. C variantı da səhvdir. D-yə baxırıq. O çoxdan özünə sirdə aşağı axtardı. Kim çoxdan özünə sirdə aşağı axtardı? O. Həm də özündən sonra çoxdan nə gəlib? Zərf gəlib. Yenə də vergül qoyulacaq. E-yə baxırıq. O ürəyindəki kim? O. Kim sualə cavab verdi və özündən sonra sifət gəldi. Yenə də vergül qoyulacaq. Düzgün cavab 5-də A variantı. Ondan sonra vergül qoymamalı idi. Altıncı suala baxırıq. Deyir, hansı sözlərə yalnız mənsubiyyət şəkilçisi artırdıqda söz kökünün ikinci saiti düşür? Ümumiyyətlə bilirsiniz ki, ikinci saitin düşməsinə görə isimlər iki yerə bölünür. 1. insanın bədəni üzvləri. Ağıl, beyin, çiyn, qoyun, qarın və s. bu tipli sözlər, oğul, oğuz və s. <coughs> Bunlara yalnız bədən üsüflərinə mənsubiyyət şəkilçisi artıranda sait düşür. Yerdə qalan isimlər, isim-disim, qisim, ətir, sətir, fəsil və s. zəhin bu tiplərə isə həm mənsubiyyət, həm də hal şəkilçisi artıranda saitləri düşür. Bizdən yalnız mənsubiyyəti soruşduğuna görə biz bədən üsüflərini seçməliyik. Ona görə də ə belə deyək. 1 çiyin, görürsüz insanın bədən üzvüdür. 5 ağız, görürsüz insanın bədən üzvüdür. 6 da ovuz, insanın bədən üzvüdür. Cavab olacaq 1 5 6, düzgün cavab B variantı. Gözlə görülə bilən bədən üzvü olmalıdır. Zehni məsələn biz götürənmərik, çünki zehin insanın bədəninin üzvü deyil. Mhm. 7-ci sualda üslubla bağlıdır. Üslub yata qəşəng oxuyun, üslubdan sual düşəcək, çox düşür özə. Deyir ki, əvvəldə rəqəm yazılmış hansı sözlərlə ə, sözlər hansı sözlərlə əvəz olunsa mətnin üslubu Azərbaycan Respublikasının konstitusiyası ilə aid olduğu üslubla eyni olar. Konstitusiya hansı üslubdadır? Rəsmi. Rəsmi üslubda da bilirsiniz ki, əmir şəklində verilməlidir fikirlər və yaxud da ki, yəni 100% olmalıdır da belə. Baxaq, Azərbaycan Respublikası silahlı qüvvələrinin ezamiyyətdə və buraxılışda olan hərbi qulluqçuları. Ezamiyyət bilirsiniz də nə deməkdir? Ezamiyyətlə məzuniyyət fərqlidir. Ezamiyyət harasa ezam olur, məsələn, hərbi qulluqçu e belə deyək, Ucar rayonuna sağlanıb ki, sən burda iki yerdə qalmalsan və ona gündəlik bunun qarşısında pul da verirlər. Yəni bu işdir. Məzuniyyət isə hərbi qulluqçunu göndərlirlər bir ay gəl istirahət elə. Belə. Və buraxılışda olan hərbi qulluqçular 1993-cü il aprelin 5-inə kimi öz hərbi bölgələrinə qayıtmışdılar. Mhm. Ən çox feillərə diqqət etməlisiniz. Həmin gündən hərbi qulluqçuların məzuniyyətə və buraxılışa çıxması ali başkomandanın xüsusi göstərişinə qədər saxlanılmışdır. Aha. Biz feilləri axtaracağıq. Məzuniyyət də sözü ilə heç nəyi əvəz eləyə bilməri. Ümumiyyətlə izamiyyət sözünə məzuniyyət əvəz eləmək olmaz. Çünki tamamilə başqa sözlər. Hərbi bölge, hərbi hissə heç bir ə, on üslubun dəyişə bilməz. Əmirdə üslubun dəyişə bilməz. Bir, üç dəyişə bilər. Qaytarılsın, mar. Görürsüz əmr verir rəsmi sualda əmr verilməlidir. Bir də dayandırılsın. Görürsüz yenə də əmr verir. Cavab olacaq 3 5 D variantı 7-ci sual da. 8-ci suala baxırıq. Hı? 8 arfoqrafiya deyir hansı cərgədə iki sözün yazılışı doğrudur? 2 dənə sözün yazılışı doğrudurmalı. Vitrin sözünün yazılışı doğrudur. Daşqalaq sözünün yazılışı doğru doğrudur ə belə deyək təvəffə sözünün yazılışı doğrudur. Baxaq, iki sözün də yazılışı doğrudur. çatışmazlıq sözünün yazılışı doğrudur. məşhər yox, məhşər yazılmalı idi. Bu sözün yazılışı səhvdir. qanarar sözünün yazılışı düzgündür. Sonra Cəryan səhv yazılıb, cərəyan olmalı idi. Bu sözün yazılışı səhvdir. Səhiyyə sözündə 2 dənə y olmalı idi. Bu sözün də yazılışı səhvdir. Kəhrəba yox, kəhrəba olmalı idi. Bu sözün də yazılışı səhvdir. Sonra ə, D variantına bax. Gigiyena yox, gigiyena olmalı idi. Bu sözün yazılışı səhvdir. Həşərat yox həşərat olmalıdı, ənən olmalıdı bu sözün də yazılışı səhvdir. Ehtiyat sözünün isə yazılışı düzgündür. E variantına baxaq. Güllə baran yox, güllə boran olmalıdı. Bu sözün yazılışı səhvdir. Lotoreya yox, lotereya olmalıdı. Bu sözün də yazılışı səhvdir. Sadə löv yox, sadə löv h olmalıdır. Burada bu sözün də yazılışı səhvdir. Bizə nə deyir? İki sözün yazılışı düzgündür. Burada da B variantına görürsüz ki, iki sözün yazılışı düzgündür. 8-ə düzgün cavab B variantı olacaq. Sonra deməli 9-a baxırıq. Hansı bənddə işlənmiş hər iki söz homonimdir? Aha, A variantında rəng sözü, rəng sözü bax bir bu rəng, məsələn, qırmızı rəng, göy rəng. Bir də e, muğamda rənglər olur, müxtəlif rənglərdə e, musiqinin oxunması bu amonim olur. Bir də efir. Efir bir yağ adıdır da, efir yağları. Yəni e, xüsusi ad deyil, ümumi ad altında gedir efir yağları. Bir də e, belə deyək, televiziyanın efiri mənasında hər kəsə amonim olur. B variantında tüfəng sözü omonim olması səhvdir. C variantında baş sözü heç vaq omonim olması yadınızdan çıxmasın ki, baş sözüdür, diş sözüdür, ayaq sözüdür, göz sözüdür. Bax, bu sözlər bir də diş sözüdür. Bu sözlər heç vaq omonim olmur. Bunları qeyd götürün. <laughs> Deməli D variantda işlək sözü homonim olmaz, E variantında da sandıq sözü homonim olmaz. 10-cu sual mətn haqqındadır. Bu da bil. Ümumiyyətlə bu günkü suallar hamısı bil. Sırf dövlət dilini miq imtahanına düşmüş suallardır. Sizin üçün model sual kimi təqdim etmişəm. Bilin ki, nədən söhbət gedir. Sırf həmin suallardır. Mətndə haqqında söhbət gedən körpülər üçün ortaq cəhət sizdən soruşulur. Gəlin baxaq. Aras çayı üzərindən salınmış 2 dənə körpü var. Aha. Bunlar Cəbrayıl rayon ərazisinə yerləşir. Bir ortaq cəhəti tapdım. Onlar ikisi də hər də yerləşir Cəbrayıl rayon ərazisində. 1-ci yazıram ərazisi. Aha. Ondan sonra bir-birindən 800 metr aralı tikilən körpülərdən biri 15 Digəri isə 11 aşırımlı tağdan ibarətdir. İkincisi hər ikisinin aşırımı var. Hı -hı. Körpülərin tağları təbii qayalar üzərində qurulmuşdur. Üçüncüsü hər ikisinin zəmini eynidir. Yəni təbii daş üzərində, qaya üzərinə qurulur. Tağlar arasında məsafələr bir-birindən fərqlidir. Dörddə tağlar arasında məsafə var məsafə var. Üh. Belə bir hələ mən özüm iki cəhətdən təhlil elədim. Birə baxıram. Tikilmə tarixi bizim mətində tikilmə tarixi haqqında məlumat ala bilmirik. Ona görə bir səhvdir. A variantı getdi, E variantı getdi. Yerləşdiyi coğrafi mövqe düzdür. Bax biz də burada ərazi yazmışıq. Quruluşu, bəli, hər kəsin, baxın, dağları var, hər kəsin aşırımı var. Görürsüz quruluşu da eynidir dağların zəmini, bəli. Çünki hər kəsi harda daş qayaların, təbii qayaların üzərinə qurulmuşdu. Dağlar arasındakı məsafə, ə, belə deyək, dağlar arasında məsafənin olması ortaq cəhətdir, amma bu məsafələr eyni cəhə eyni deyil. Yəni ə, məsafələr bir-birindən fərqlidir. Ona görə biz bunu da götürə bilmirik. Cavab olacaq düzgünlər 2 3 4 B variantı. Onunçu sual. Belə dəyərli izləyicilərim. Ümumiyyətlə mən dövlət dilini hazırlayanda həmişə ayrı hazırlamışam, Miq-in də sertifikasiyasısın. Da keçən bizim sertifikasiya yazılışan müdafiəmlərimiz var idi, bu il də təkrarə qayıdılar. Onlar artıq super vəziyyətdə hazırladılar. Siz də sırf dövlət dili üçün qruplara qoşulmaq istəyirsinizsə, sırf dövlət dili üçün olan sınaqları işləmək istəyirsinizsə, əvvəlki Miq Miq suallarını və s. işləmək istəyirsinizsə, bizim qruplarımıza qoşula bilərsiniz. Qruplarımız 055 527 25 99 nömrəsinə yazmaqla əlaqə saxlaya bilərsiniz qruplarımızla. Sağ olun, olurlar.